Dostlar, salam. SES-dən yayımlarımız davam edir. Bildiyiniz kimi, Azercell-in media tərəfdaşlığı vasitəsilə bu tədbirdə bu il iştirak edirik və çox maraqlı gadgetləri və gələcəyin texnologiyalarını sizlərə təqdim edirik və bu gün artıq SES-in son gündür və mən də yaxınlaşmışam artıq startaplar olan stendə nəzər salıram, görüm maraqlı nə var. Çox maraqlı bir Amerikan startapı tapmışam. Deməli, adamlar yumru circle formasında smartfon istehsal etməyi planlaşdırırlar və əlində gördüyünüz bu smartfon onların ilk prototipidir. Dostlar, smartfon case-i deyəsən 3D printerdən çıxardıblar. Yəni, mən sizə dəqiq yaxından göstərim. Bax, bu cür belə bir smartfondur. Android 9 ilə çalışır, amma heç də Android 9-a oxşamır içində olanlar. Çox qəribə də əslində, çox qəribə təsir bağışdır. Yəni, bir adam niyə telefonla belə danışsın ki, yəni yolda getdiyin yerdə bunu cibindən çıxarsan, telefonla danışsan, deyərlər ki, başın xarabdır, yoxsa nədir də yəni bu. Amma yəni, konsept olaraq çox maraqlı konseptdir. 13 megapikselli bir kamerası var içərisində, kameranı sizə göstərə bilərəm. Əslində, amma heç də 13 megapiksel təsir bağışlamır. Ola bilsin ki, prototipdir ona görə. Dediklərinə görə içində Snapdragon prosesor var, 2 GB RAM-ı var. Daxili yaddaş haqqında məlumatım yoxdur. Amma Android versiyasına baxsaq, görərik ki, Android versiyası hardasa Android 2-ni xatırladır mənə. Dediklərinə görə, amma Android 9-dur. Və çox maraqlı features-ləri var. Dual USB girişi var, dual SIM girişi var. Burada sizə göstərə bilərəm həmin yerləri, tam dəqiq olaraq baxa biləsiniz. Və yəni bu smartfon haqqında ilk təəssürat nə ola bilər? Yəni, inanmıram ki, smartfonların gələcək inkişaf tarixi yumru bir şəkildə, yəni circle formasında olsun, amma bu CSS-də təqdim olunan startaplar arasında ən maraqlı gadgetlərdən biri məhz bu circle phone idi.